Bildiğiniz gibi neft ihraç edilen ülkeler, yani OPEC 2020 yıl için Azerbaycan'a günlük neft hasılatını 504.000'e kadar 504.000 barele indirmeyi düşünür. Bununla alakadar SOCAR strukturuna daxil olan neft-qaz çıxarma idarələrində 2218 quyunun bağlanılmalı olduğu deyilir. Bu halda 5000-ə dək işçi işsiz qalmalı olacaq. Bununla bağlı nə deyə bilərsiniz və necə aydınlıq gətirə bilərsiniz? O verdiği rəqəmlər mühəmdir. Məsələn, ehtimal olunur. Mən demişəm ki, onun ehtimalı var. O quyuların sayında mən özlərinin təsdiq etdiyi daxili sənədlərini əldə etmişəm. Yəni ki, boş-boş deməklərinə baxmaq ki, olmayacaq. SOCAR ilk əvvəl dedi ki, bizdə ixtisar aparmayacaq, kütləvi ixtisar olmayacaq. Bunlar kütləvi sözünün mənasını da başa düşmədilər ki, kütləvi ixtisar nə deyə sözdür. Və dedilər ki, sərbəstləşdirəcəyimiz işçiləri yerləşdirir. Mən buna çox şadam. Mən də bunu istəyirəm ki, ixtisar olmasın. Mən də bunu istəyirəm, sərbəstləşdirilmiş işçiləri harasa yerləşdirilsin. Amma nəsə elə terminlərdən istifadə edirlər ki, insanlar çox da fəhlələr başa düşməsin. Kütləvi ixtisar sayı bilinməyən ixtisara deyil. Kütləvi bilir ki, o çoxluq. Amma burada, məsəl üçün, artıq mən Siyazən neftdən almışam məlumat, aldığım məlumatda ki, 790 nəfər işçidən onun 500 nəfərə qədəri işsiz qalır. Bunlar bunun adını sərbəstləşdirilən alır. Elə sərbəstləşdirilən deyən sözdür ki, müəyyən struktur dəyişikliyi, proses zamanı, hansı bir sayın azaltmaq vaxtı işsiz qalan işçilərə sərbəstləşən işçilər qalır. Bəli, işçilərin sayı azaldılacaq, məcburdurlar və bu adamları iş tapma prosesi nə cür olacaq? Mən 25 il bu sahədə işləmişim və prosesi bələd insana. İtirazım, narahçılığım nədən ibarətdir? Artıq, məsəl üçün, mən deyirəm ki, bir nəfərlə mart ayında ərzə yazdırıblar ki, sən təqaüdə çıxırsan, sənə bu Əmirovadına mədənlə baş verib. Bunu hələ bir dənəsi elə indi gördüm ki, sən təqaüdə, biz sənə 5 misinin verilir pulu ərzəyə yazıcaq. Bu da təqaüdə çıxıb. Ərzəyini də yazıb, işdən çıxıram, kitab vermirəm. Məndə də sənət var. Narahatçılığım birinci, belə prosesin başlanması, yəni işçiləri çağıracaqlar ki, biz sizi ixtisar eləmirik, özünüz ərzə yazınışın. Axı, bunlar müxtəlif məsul qurumlar qarşısında cavab veriblər ki, bəyan ediblər ki, biz ixtisar eləməyəcək. Həm də mən reaktivi də gördüm, titrdə də yazılır və bu prezident qarşısında da hesabatlıq olacaq. Birinci, o proses gedəcək, narahatçılığı. İkinci, SOCAR-ın demək olar ki, 70%-i SOCAR işçiləri müvəqqəti müqavilə edilmiş deyilər. Müvəqqət müqavilə vaxtının bitməsi ilə hələ qədər işdən çıxan insan iş yerinə bərpa da oluna bilmir. Çünki bu qarşılıqlı razılaşma əsasında bağlanan müqavilədir. Bu da qanunvericiliyə ziddir. Ona görə ki, qanunvericiliyimizi Azərbaycan Əmək Məcəlləsinin 45-ci maddəsinin 4-cü bəndində yazılır ki, iş daimi xarakterə malik olduqda işçilə müvəqqəti müqavilə bağlama olmaz. Məcəlləyə ziddi olaraq işçilərinin əmək müqaviləsi müvəqqəti başlayıb, bağlayıblar. Yəni, bunu da belə izah edirlər ki, qanunda o da var ki, iki tərəfin razılığı ilə. İndi sən özün dinlə ki, hansı bir insan özü deyər ki, mən sənə müvəqqəti bağlayıram, işini itirmək qorxusundan, yaxud da ki, İş tapdığının sevincinə bu adam ondan müvəqqəti müqavilə bağlı və bir qismində belə işdən azad etmə ehtimalı var. İndi dönənlərində məlumat ayıram ki, işçilərinə 69-cu maddə var Azərbaycan Əmək Məcəlləsinin ki, boş dayanmaya görə işçiyə əmək haqqının 3/2 hissəsini ödəyə bilər. Bu boş dayanma halları da özü də müvəqqəti xarakterlidir. Nə deyən sözdür, boş dayanma. Tutaq ki, işə götürənin ucubatından boşlayan, onu işindən təmin edə bilmir. Hansısa bir materialı gətirə bilmir, nə isə çatdıra bilmir və işi gözləyir, nə isə gözləyir. Bu, olsun bir həftə, maksimum bir ay. Amma bu, özün bilirsən ki, 2022-ci ilin aprelinə qədər çatacaq və o, yəni, tədricən qaldıracaqlar bu hasilatı. Və o vaxta kimi həm də bu ilin axırına kimi, bayaq dediyimiz üçün 554 min barel olacaq və sonradan gəl, biraz artacaq.
söhbət ondan ibarətdir ki, axı sən boş dayanmayla da saxlaya bilməyəcəksən bu işçiləri. Və narahat edici amillərdən biri də budur ki, bu quyuların bağlanması 2000-dən yuxarı, 2200 hesablamışdım mən. Quyunun bağlanması sonradan rehabilitasiya olunması üçün milyonlarla vəsait və vaxt da lazım olacaq. Və bununla əlaqədə biz bir neçə təklifimiz də vermişdik ki, işləri necə saxlamaq olar, yəni köhnə quyuların təmiri və s. Bu da az hissəsidir. Niyə çox deyinirəm? Bu OPEC-in, OPEC Plus verilmiş qərarda bütün ölkələr qoşulub. Neftin qiyməti düşüb, ölkədə ekoloji prosesdir, nədirsə, hansısa proses gedir, bu ölkələr razılıq verir. Təbii ki, Azərbaycana qoşulmalıdır. Amma zamanındakı bizim təşkilat olaraq qaldırdığımız, verdiyimiz islahat təklifləri Dövlət Neft Şirkəti 2018-ci ildə və onların özünün islahata meyilli olmaması hal-hazırda çoxlu sualın ortaya çıxması. Mən bu pulu hansı fəhlənası bununla saxlayacağım. Dövlət Neft Şirkəti özü tək 6 milyon ton ildə neft hasilidir. 52 minə yaxın işçisi var. 40-a yaxın MNC-lər var. Hansı ki, məsələn, Dövlət Neft Şirkətinin tərkibində, tutaq ki, neft-qaz tikinti tresi var. Və paralel olaraq neft-qaz-stroy MNC yaradıblar. Belə bir amillə, belə bir artıq qurumlar çoxdur. İdarələrə paralel MNC-lər yaradılır. Sonra Sokar Media İctimai Birliyi, tərkibinə nə qədər artıq qurumlar, Ali Neft Məktəbi, axı sən bu qədər işçini saxlamaq üçün vəsait lazımdır və həmin neftdən gələn gəlirdən bu insanlar, bu qurumlar niyə bəhrələnməlidir? Nəyə görə yaradılıblar? Bir cibdən alıb bu birisi cibə ötürməkdən ötürür. Dövlət neft şirkətini bu qədər bitsə, qohumbazlıq nə qədər qohumbazlıq var? Həmin o qohumlar üçün açılan artıq departamentlər və zaman zaman biz bunu dediyimizdə, indi də mən deyirəm ki, bu qədər kişini ixtisara salmağa məcbursan. Məcburdur. Amma bunu saxlamaq üçün sən 5 il əvvəl fikirləşməlidir, 10 il əvvəl, yaxud da hətta ötən il fikirləşməlidir. Ona görə də ki, narahatlılmaq ondan ibarətdir. Bu işçilərin hamısının işini təmin edə bilməyəcək. Ölkədə onsuz da bilirsən ki, pandemiyadan sonra işsizlik başlayacaq. Özəl şirkətlərinə göndər və dövlət neft şirkəti artıq bir ləvvə baxdı düşünməliydi ki, bu işçiləri müvəqqət olaraq harada saxlamaq olar, hara yönəltmək olar. Dövlət neft şirkətinin tərkibində kimya zavodları da var, bilirsən ki, və fikirləşməliydi. Və həm də ki, dövlət neft şirkəti zamanında biznes quruma çevrilməliydi. İndi də keçdi öyle, etapla keçməlidir. Azərbaycan Dövlət Neft Şirkətinin tərkibindən çıxarılmalıdır. Hasil edə və satan bir əldə cəmləşməməlidir. Bu düzgün deyil. İslahat adının Dövlət Neft Şirkəti bir idarə rəisini götürdü, o biri deyirə. Mən o bir kreslodan o bir kresloya atlanmağını deyirəm. Bax, indi də müşahidə edirəm. Məsələn, Siyazən Neftdə 790 nəfər işçisi var. Onun 500 nəfəri gedir ixtisara. 3 mavin var, 3-ü də qalır. Özdəki, baxı, bu idarələrin ləğvi, quyular yoxdur, idarələr ləğv olur, duydunmu? Bu, bunlara qulluq edən xidmət müəssisələri var, müxtəlif müqavilələr var, pudrat təşkilat, orada da insanlar işləyir. Nəqliyyat idarələri, o qədər əmok bir şirkətə çevirir. Uşaqlıqda əlcək mahnısını nağılını eşitmişsən. Bir əlcəyin bütün heyvanlar girir, axırı partlayır. Dövlət neft şirkəti axırı strukturdan partlayacaq. Və bu nə qədər gec deyil, Dövlət neft şirkəti bax, bu zamandan öz islahatlarını aparmalıdır. İslahatları yuxarıda aparılmalıdır. Bax, siz qeyd etdiniz, tərkibində 40-a yaxın MMC-lər var. MMC var. Bu MMC-lərin hansılar bağlanmalıdır? MMC-lərin demək olar ki, yarısı bağlanmalıdır. O MNC-lər, birinin nefti qazı dedir, dalma qurğuları idarəsi var. Ona uyğun bir MNC yaradılıb. Neft Akademiyası niyə Dövlət Neft Şirkətinin tərkibində olmalıdır? Ölkənin təhsil naziri var. Ölkənin qabaqda neft kimya adlanan neft və sahə institutu var.
İngiliz dilinin bahanə gətirirlər İngilizcədən də gülməlidir. Neçən ömürsün İngilizcədən keçir? Yəni Bakı neftini oranın bütün Sibiri neftini tapan, kəşfiyyatını aparan, Yemen'də, bütün Suriye'de neft hasil edən, neftin geoloji kəşfiyyatını aparan o Lukoil'un prezidentisi adı, hamısı bu Azərbaycan nefti kimyanın üstünü qutarıblar ova. Hamısı oranı yetiştirməlidir. Ən yaxşı institut olub. Sən paralel kimliyə durursa, Ali Neft Məktəbini yaradırsa və onu da salırsan dövlət nefti. Mən demirəm yaratmayın. İsteyir 10 dənə institut yaratsınlar. Axı bunun saxlanması böyük bir xərcdə olub. Onların tələbələrin də burada yataqxana var, orada saxlayırlar. Bu xərcləri baxanda dəhşətə gəlirsin. Dövlət neft şirkətinin sosial yönümlü xərcləri var oğlum. Hələ bu vaxta kimi neçə ildir, hətta Azərbaycan Mədən Sənayesinin şəffaflıq təşəbbüsündə onda audit şirkətlər onu açıqlamayıblar ki, milyonlarla xərclər hara gedir. Bəzən mən eşidirəm, mən bilirəm hara gedir. Mən linki qoya bilməyim, sizlərə deyirlərə link qoy. Mən bilirəm o linki qoymaq olar, nə olar, təsdiq eləməliyim. Kimlərin övladları, kimlərin qohumları xaricdə müalicəyə gedir, onları kim bölündə gedən adam, yerləşdirən adam, bunlar hələ mən dediklərim xırdalardır. Sadəcə olaraq Allah bu ölkəyə sərbətlərdən biri də neft və bu neft erası tükənməz üzrədir. Bu qədər ölkəyə gələn milyardlardan oğlum, ölkə üçün qeyri-neft sektoru yaranmadılar. İnsanları inkişaf eləməyə qoymadılar. Ölkədə inkişaf eləmiş bu xarici neft şirkətlərin reallaşdırdığı layihədə iştirak edən güclü beyinlər ölkəni tərk etməyə məcbur oldular. Hamısı xaricdə işləməyə məcburdur. Beyinlər də tərk edədi ölkəni. Və biz nə qədər gec deyilin, biz fikirləşməliyik ki, bu gəlirləri bu vaxta kimi əl gəlirlərdən şəffaf, ədalətli, səmərəli istifadə etmişik mi? Yox. Ona görə ki, təşkilat olaraq biz o layihədən birinin monitoringini aparmışıq. Oğuz, Qəbələ, Bakı. Bu vaxta kimi neçə ildə heç izah eləmədi ki, əlavə 300 milyon manat ayrılmış bu vəsaiti hara xərclənib. Hələ də o apardığımız məhkəmə proseslərinin davam edirik. Yəni, bu kəmərin təsirinə məruz qalmış əhaliyə verilməyən kompensasiyaların davasını edirik. Şübhəli məqamlar orada da çoxdur. Deməli, obisi layihələrdə qaçma türkünlərlə əlaqədər himayət xanımı rəhbərliyə edə, himayədər təşkilatı da o özü də zamanında monitorinqlər aparılıb. İndi zamanı yetişib deyə deyirəm ki, bütün bunların hamısını monitorin qiymətləndirilməsini, təhliflərini vətəndaş cəmiyyəti vermişdir. Qeyri-hökumət təşkilatları aparmışdır. Məhz bu axında qeyri-hökumət təşkilatlarında fəaliyyətini məhdudlaşdıran qanunların qəbulu həmin prosesin işıqlandırılmasına da malikçilik törədildi. İndi yüksək biliyə malik olan ekspertlərimizə hansı bir vəsait, heç olmasa kompüter oturub işləməyə yer lazımdır ki, hökumətə bunu araşdırsın, yaxşı təhliflər versin. Özləri islahat aparır, özləri də gülməli təhliflərin yazılır. Və mən düşünürəm ki, neft erası tükənmək üzrədir. Heç olmasa, indi bilirsiniz ki, Eqonar şirkəti Qarabağ yatağında neftə tapıb, onun hasilatı da başlayacaq. Azərbaycanda hələ tapılmamış neft yataqların da olması mümkündür. Amma belə getsə, o neft də tükənəcək. Onun o xalq da heç bir bəhrə görməyəcək, necə ki, görməyib.